Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Hər birinizi ürəkdən salamlayıram. Bu gün biz paytaxt Bakı şəhərindəyik və verilişimizin bu dəfəki qəhrəmanı isə respublikada çox tanınan məşhur saatsaz Hacı Fətəliyevdir. Hacı müəllim bizi buralarda gözləməlidir, amma bilmirəm hardadır, amma o vaxtda çox fikir verən insandır. Dəqiq vaxt ilə işləyir. Ona görə də yəqin ki, elə buralarda olmalıdır. Onunla görüşüb gedib emalatxanasında biz söhbətimizi davam edəcəyik. Mən dedim axı, Hacı dayı çox vaxtla dəqiq fikir verən insandır. Salam əleyküm, necəsiz? Allah razı olsun, çox sağ olun. Əhval-ruhiyyəniz necədir? Əladır, sağ olun. Doğrudan. Sizi görə də lab yaxşı oldu. Çox sağ olun, təşəkkür edirik. Bilir ki, çox səmimi insansız çox və sizi respublikada hər kəs tanıyır, 7-dən 77-yə və axtarış verəndə də belə deyək, internet üzərindən Hacı Fətəliyev yazan kimi artıq məşhur saatsaz Hacı Fətəliyev açıqlama verdi, hansısa ümumiyyətlə öz peşəsi haqqında maraqlı açıqlamalar edir. Ona görə də istədik ki, elə verilişimizin bu dəfəki qəhrəmanı siz olasın. Təşəkkür. Gedirik emalatxanaya və orada söhbətimizi davam edirik. Baş, yaxşı? Başüstü. Buyurun. Buyurun. Sağ olun. Hacı Fətəliyev 1955-ci ildə Bakı şəhərində anadan olub. 16 yaşına çatanda bir sənət öyrənmək qərarına gəlir. Anası oğlunu bərbər görmək istəsə də, Hacı saatsaz peşəsini seçir. Heç bir sənətin pisi yoxdur. Sənətkarın pisi var. Bütün sənətlər çox gözəldir. Yəni, o sənəti, o peşəni gərək sevəsən. Sevəsən. Bu minvalla məni uşaq vaxtı öyrətdilər ki, bax, gəl səni qoyaq bərbər, bərbər olasan. Dedim, yox, bərbər nədir filan, deyirlər, yox, sən bərbər olmalısın. Gəldim o vaxt, Allah ilə nəvzə rəhmət eləsin, indi rəhmətə gedib, daim Əmrullah Yusifov, o vaxt sahə inspektori idi. Gəldim onun yanına ki, onun tanışları çox idi, götürdü, mənə apardı məişət xidməti idarəsinə. Müdür baxdı, direktor mənə bellədi, ay Əmrullah kişi, bu balaca uşaqdır, buna kimdir sonra baş qıxdıran? Gəl onu qoyaq dərzi. Dedi, valla mən nə bilim, mən nə deyim, deyəndə dedim, saat-saat bura baxır, məişət xidməti idarəsi idi, çünki bu qayıtda o vaxt. Dedi, hə, dedim, saat-saat olmaq istəyirəm, bu mənim ürəyimdən keçən sənətdir, sevirəm bu sənəti. Dedi, lap yaxşı, əla, saat-saat gözəl. Və bu minvalla gəldim orada şagirdliyimi elədim, 6 aydan sonra gəldim sevinə-sevinə get, dayı mən sənəti öyrənmişəm 6 aya, dedi, gedik, gətdi məni kadrlar şöbəsinə. Dedi, bundan 6 ay dərzə yazın ki, təzdən bir də öyrənsin. Dedim, ay dayı, sən mənə neynirsən? 6 ay mən təzdənə niyə şagird öyrənim? Dedi, ay bala, pılı qazanmaq həmişə olar, sənəti yaxşı öyrən. Yaxşı sözdür ya. Bu söz mənim qulağımda sırğa kimi qaldı. Nəhayət, bir ildən sonra Sumqayıtda sərbəst olaraq saat-saat kimi fəaliyyətə başlayır. Tanışları çox təkid edirlər ki, gəlib Bakıda işləsin. Hacı da 1994-cü ildə onların təkidini nəzərə alaraq Bakıya gəlir. Qəhrəmanımızın ilk müştərisi onun əl işini bəyənir. İllər keçdikcə saatsazla puxtələşir və ona müraciət edənlərin sayı da artır. Deməli, saatsazlığı təzə şagirdlikdən qutarmışam, gəlmişəm saatsaz olmağa. Oturmuşam, gördüm bir qoca kişi gəlir hasa ilə. Gəldi, gözləyirsən axı, maraqlıdır, kim saat verəcək, mən usta olacağım. Ümumiyyətlə, məndə belə bir həvəs var idi ki, gecələr alətlərimi düzürdüm, saatları güya mən ustayam, özüm-özümə xoşum gəlirdi ki, kimsə yaxınlaşacaq mənə. Özümə baxırdım, saatları yığırdım, alətlərimi yığırdım ki, mən belə bir usta olacağım. Bu mənim içimdən gəlirdi, bu məhəbbət, bu sevgi, bu sənətə qarşı. Gördüm, bir kişi hasa ilə gəldi, bir dənə saat çıxartdı. Verdi o saatı, saatı söktüm, yudum, cavan, təzə həvəs, şey, buyurun dayı, nə lazımdır, mən sizin qulluğunuzdayım. Və sevinirdim ki, ilahi, elə bir sənətkar olum ki, məni bütün hamı tanısın, qoy məndən danışsınlar ki, belə bir cavan oğlan var, cavan usta var.
bütün saatları düzəldir, yaradır. Usta hətta hərbi xidmətdə olanda da sevimli peşəsindən ayrı qalmayıb. Maraqlı məqamlardan biri də odur ki, sənətkar təmir etdiyi saatların içərisinə Azərbaycan bayrağının kiçik fotosunu yerləşdirirmiş. Mən əsgərdə Perm şəhərində olmuşam, Perm, Uralda. Bir gün xəstələndim, gətirdilər məni qospitala. Qospitalda yatanda oranı bildilər ki, mən saatsaz olmuşam əskəriyə gələnə qədər. Oranın saatları xarab olanda gətirdilər mənim yanıma. Düzəldirdim saatları, təmir eləyib içində yazırdım Baku. Yəni, nəsə əl işimi qoyurdum orada. Baku, yəni bunu Bakılı düzəltdi. İndi də mən dünyada düzəlməyən saatları düzəldirəm ki, analoqu olmayan, saniyə geri işləsin, əqrəb qabağa işləsin, hətta bu yaxında su ilə işləyən saat fikirləşmişdim, düzəldim. Və düzəltdiyim saatların içində, çünki mənim bu saatlarım yayılır bütün dünyaya. Azərbaycanın bayrağını qoyuram, gerbin qoyuram. Yəni, bununla mən fəxr eləyirəm. Ay usta, deyirlər ki, bəzən saatlar 2 saat ya 1 saat qabağa gedir, vaxtdan tez gedir. Yəni, bu da aldadıcı olur da, təbii ki, baxırsan ki, saat 12-dir, amma əslində, məsələn, 10 imiş saat. Bu necə olur, yəni? Bunun sirri varmı və yaxud da ki, nəyindən əlaqəli olur bu? Mən onu öyrədəcəyəm indi, sənə darıxma yine. Ha, deməli, belə, ümumiyyətlə, saatlar 10 dəqiqə kimi irəliyə və yaxud geriyə, tutaq ki, qalanda, onun saatin içində mənfi müsbəti var da, mənfi müsbət. Geri qalırsa, biz onu müsbətə doğru balaca tənzimləyirik. Ondan sonra saat yavaş-yavaş gəlir, formaya düşür yerinə. 10 dəqiqə kimi saat irəli və yaxud geri qalanda onu eləmək olur. Amma siz dediyiniz qayda, yəni bir sutka ərzində saat tutaq ki, 1 saat gedir, 2 saat gedirsə, o saatın, saatın tükü başlayır yapışmağa. Saatın tükü yapışmayanda, necə insan yolu kəsə gedəndə, getdiyi yerə tez çatır da, düzdürmü? Saatın tükü yapışanda başlayır qısa vurmağa, tükü başlayır qısa vurmağa, saat başlayır 1 saat, 2 saat qabağa gedməyə. Hacı bəy deyir ki, sənətin pisi yoxdur, sənətkarın pisi var. Hansı peşə sahibi olursan ol, gərək işini sevəsən, ona can yandırasan, onda uğura nail ola bilərsən. Mən sənətimi sevirəm, onunla nəfəs alıram. Həmişə arzum bu olub ki, məni yaxşı sənətkar kimi tanısınlar. Günlərin bir günü biri deyir, getmişdim Moskvaya, Azərbaycanlı da deyir, saatı çıxartdım, verdim ustaya. Dedim, bunu elə bilərsən ki, saniyə geri işləsin, əqrəb qabağa, əqrəb qabağa qayıtdı ki, elə şey mümkün deyil. Deyir, dedim, necə mümkün deyil, var belə bir şey düzəlmək olar. Deyir, mən dedim, usta, dedim, usta hirsləndi, götdü, zəngilədi Ukraynanın saat sazına. Ki, belə bir şey yox. Ora, bura bir 3-4 ustaya axırıb, birinə zəng eləyəndə, deyib, belə bir usta var, amma o Bakıdadır. Yığıb saniyə gerişdir əqrəb qabağa. Hər dəfə müxtəlif xarakterli insanlarla qarşılaşan usta deyir ki, çalışıram hər kəsi gülər üzlə qarşılayım, gülər üzlə də yola salam. Ümumiyyətlə, sənətkar, sənətkar bir qulağı kar olmalıdır. Yəni, hər cür bura müştərilər gəlir, əsəbi halda gəlirlər. Yəni, qanı qara gəlir, deyib gülən vəziyyətdə gəlir. Saatsaz, yəni bu mənə aiddir, özümə aiddir, öz aləmdən danışıram, psixoloq olmalıdır. İnsanları gərək başa düşməyi bacarasın insanları. Və çalışıram ki, insanları şirin dillə, o hirsli gələni gülmüşəm, deyim ki, motivi deyəndə çay içirən, düzələri darıxma girən, hər cür insanlara rast gəlmişəm. Bu, belədir ki, yəni, deyirsiniz, bir günlərdə, onu mən bir-iki dəfə danışmışam, qapını bağlayıb gedirəm, gördüm bir qoca yaşlı arvatdı, arxadan qışqırır ki, ay qardaş, ay qardaş, bir dəqiqə diyanın, diyandım. Deyir ki, sən Allah qurban olun, bunu da nə zülümlə sizin yanınıza gətirmişəm, bunu da düzəlt. Geri qayıt. Geri qayıtmayayım, deyirəm, ay xanım, baxın, mən gecdi, mən evə getmim, mən səndən xahiş edirəm, yaşlı arvadım. Nəsə qayıtdım, gəldim, oturdum, təzdən qapını açdım. Arvad bükürüyün içindən gördüm, açdım, bir cüt ayaqqabı verdim mənə ki, bunları təmir eləmək üçün. Mən başa düşdüm ki, bu arvad səhv eləyib, mən də götürdüm belə eynəyimi taxdım gözümə, altına belə-belə naqqacı vururam, belə. Belə baxıram, deyirəm ki, ay xanım, yaman çox işlədiniz bu ayaqqabını. Deyir, o ayaqqabı işləyər də. Deyir, bunun təmiri nə qədər eləyəcək? Dedim ki, 10 manat. Ayaqqabını əlimdən elə qapdı ki, az qaldı dırnaqlarım qırılsın. Qayıtdı ki, 10 manat, öyle mən gib təzəsini alaram da. Dedi, gördüm, əsabı aldı, gedir. Dedim, ay xanım, ay bacı, ay başıva dönüm, ay birən dayandı.
Dedim, ay sənə qurban olum, mən sizdən zarafat elədim. Bura sadə malatxanası, deyə ayaqqabı düzəldən yerdə öl. Belə baxdı, hə? Dedim. Elə o gedən giyindər var ki, bağışlayın, sağ ol, dedin, çıxı gedin. Çox nadir hallarda ola bilər ki, saat buradan təmir olunmamış geri qayıtsın. Bu da ancaq ehtiyat hissələrinin tapılmaması ilə bağlı ola bilər. Amma indiki dövrdə hissələri əldə etmək, sifariş vermək elə də çətin deyil. Ay usta, bu şüşələri mən götürürəm əlmə. Fərqli-fərqli şüşələrdir. Bu, hər saata görə dəyişir, yoxsa bunları haradan əldə edirsiniz? Çox kiçikdir, yoxsa özünüz hazırlayırsınız? Bu barədə bizə açıqlama verin də bir. Məsələn, şüşə gətirən gətirir şüşələri. Tutaq ki, bu şüşə plastmassandır. Bu, ort siklodur. Ort siklo deyirlər bunlara. Ort siklo plastmassandır. Bu isə əsl şüşədir. Şüşə. Məsələn, məndə cihaz var. Məsələn, şüşəni yonma cihazı, bir az kiçiltmək və yaxud yanın yonmaq. Bütün o cihazdan onu yonuram, formaya salıram ki, saat əvvəlki vəziyyətinə qayıtsın. Yəni. Ustanın emalatxanasında müxtəlif qiymətlərdə olan saatlar təmir olunub. Ən bahalı saatin qiyməti nə qədər olsa yaxşıdır. Bunu ustanın özü desin. Məndə ən bahalı qiymət, bilirsiniz necədir? Bax, 27 min dollarlıq saat düzəltdim, sevindim ki, 27 minlik saat düzəltdim. Bir günləri 45 minlik düzəltdim, bir gün 50 minlik saat düzəltdim, bir gün 70 minlik. Bunu düzəldə-düzəldə bir il bundan qabaq, keçən ilin yanvar ayında idi, yadıma gəlir. Mənə bir saat gətdilər, mən saatı əlimə alan kimi internetə girirəm, çərəz internetlə onun qiymətlərinə baxıram. Gördüm, 198 min dollar. Çünki mən bunu ehtiyat hissəsini alanda, orada mən görürəm də hansı qiymətlər deyirlər. Deyəndə mən heç olmasa danışa bilim. Hə. Və mən o saatı düzəltdim, verdim, mənə şərt qoydular ki, bu saat işləyəcək. Dedim, bu saat deyansa, mən saatsazlığı atıb çıxıb gedəcəm. Usta, sizə təşəkkürümüzü bildiririk. Çox bugün gəldi, sizin o, belə deyə də, kiçik emalatxanada, belə deyə də, sizin ürək genişliyinə bizi qəbul elədiniz və oturduq, söhbət elədik, hansı ki saatlar haqqında belə deyə, hər bir şeyi danışdıq, o sirlərin açılmasından mənə danışdınız və sizə təşəkkürümüzü bildiririk, uğurları arzulayırıq və müştərilərin say hesabı olmasın. Sizə də mən təşəkkürümü bildirirəm, çox sağ ol deyirəm, əziyyət çəkmişsiniz, sağ olun ki, bizi yaddan çıxartmışsınız. Hərdən gəlirsiniz, belə verilişlər hazırlayırsınız, xalqımız da baxır, bundan bu verilişlərdən mariflənirlər. Təşəkkürümüzü bildirəm. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar, görüşmək ümidi ilə sağ olun, sağ olmaqla.